Yevlax şəhərində bu gün səhər saatlarında əsən külək fəsasız ötüşməyib. Heydər Əli prospektində küləyin aşırdığı işıq dirəyi Ağdərə rayonu baş günü kənd sakini Samir Qarayev və məxsus Vaz-2107 markalı avtomobilin üzərinə düşüb. Nəticədə avtomobilə ciddi ziyan dəyib. Qarşı tərəfdən gəldim, yolu keçdim, burada saxladım, mağazaya düşürdüm, zapsas mağazasına, küləyə sürdüm, açdım maşının üstünə, özüm də maşının içində idim. Sizdən yana açdım, arxaya durdum ki, bu da boynumu qırmaz. Hadisə belə olub.